Türkiyəli Profesor Canan Karatay çay və fındığın insan sağlamlığı üçün çox faydalı olduğunu bildirib. Daxili xəstəliklər üzrə həkim kardioloq Rəcəb Tayyib Ərdoğan Universiteti tələbələrinin iştirak etdiyi özünə yaxşı bax verilişinin qonağı olub. Canan Karatay yaz və yay aylarında sağlam qidalanma ilə bağlı tövsiyələri verib. Qaradəniz insanı bol-bol Avropa ançousu, hamsi balığı yeyir. Amma qızardır. Qızartmayın dedikdə hirslənirlər. Qeyd etməliyəm ki, bu balığı qızardan da sağlamlıq üçün təhlükəli olur. Qızartma kanserogen və təhlükədir. Hamsinin hər növünü yeyə bilərsiniz. Kərəyağını səhər axşam yemək olar. Səhər axşam əridi bitsin. Fındıq, çay çox faydalı qidalardır. Yaz və yay aylarında fındıq yeyib. Şəkərsiz tez-tez çay için. Fındıqla fıstıq təbiətin həm mineralı, həm vitamini, həm karbohidratı, həm omega 3 anbarıdır. Həm də qan yaradır və orqanizmi isidir. Şəkərsiz çay isə bədəni gümrah saxlayır. Çünki tərkibi ən güclü antioksidantla zəngindir. Odur ki, çay içmək orqanizm üçün faydalıdır. Quyruq yağını əridib içənlər 95 yaşına qədər yaşayır. Bütün Anadoluda səhər və gün ortalar qovurma yemək mədəniyyətinin olduğunu xatırladan Karatay sözlərinə belə davam edib. Qovurmanı quyruq yağı ilə birlikdə yeməlisiniz. Bu zaman bədəndə gümrah olur. Rahatlıqla dağa çıxıb qalxa bilərsiniz. Yumurta sarısı ilə bərabər və bol kərə yağında bişirilməlidir. Anadoluda quyruq yağını əridib içmək ədəddir və buna görə də orada insanlar 90-95 yaşına qədər yaşayır. Deyirlər ki, yağ ürək xəstəliyinə səbəb olur. Bəs hansı yağlardan söhbət gedir? Trans və ya margarin dediyimiz yağlar əlbəttə ki, təhlükəlidir. Axı illərdir, əsrlərdir ki, yediyimiz kənd kərə yağları nə üçün təhlükəli olsun? Cen Ötə Karatay Qaradəniz havasının təmiz olduğuna da diqqət çəkib. Qaradənizin təbiəti çox gözəldir. Əkinçiliklə məşğul olan insanlar üçün qırmızı kələm, brokoli və hamsi balığı çox mühüm qidalardır. Bu qidalar onlara enerji verir ki, ağır yükü dağlara qalxanda daşıya bilsinlər. Qırmızı kələm orqanizmin qocalma prosesini ləngidir və yaşlanmanı gecikdirir. Bu və daha maraqlı məlumatları 3w.ötəsaqlam.ötə.tv saytında tapa bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik.